Ya Allah, əziz dostlar, hər birinizi salamlayırıq. Biləcəri qəsəbəsində, Deyska yolunun arxasında. Yola yaxın 170, 92, 91 nömrəli marşrutların yoluna yaxın ərazisində 3 otaqlı evimiz satışa çıxarıldı. Sosial binaların arxasındadır, qeyd edim ki, sot yarımın içində tikilib. Bura evin həyət hissəsidir. Evin həyət hissəsidir. Ev hardasa 6-7 daşın üstündə tikilib, kürsülüdür. Gəlin evimlə yaxından tanış edeyim sizi. Qapıdan içəri girəndə sağda sanuzeldir. Gördüyünüz kimi səliqəli, işlənli bir ev. Sol tərəfdə yataq otağıdır. Növbəti ikinci otaq isə gördüyünüz kimi otaqlar da genişdir. Buradakı mətbəx, üçüncü otaq mətbəx studiyadır, genişdir gördüyünüz kimi. Əziz dostlar, bu evin qiyməti 69 min manata çıxarılır. İnşallah real alıcıya endirim olunacaq. Real alıcıya endirim olacaq. Kimə maraqlı olsa, gördüyünüz kimi sosial binaların arxasındadır. Bizimlə əlaqə saxlaya bilər. İnşallah ki, gəlib yaxından ev sahibi ilə danışa bilər. Allah ev olmayanlara ev qismət eləsin. Bir də dostlarımızdan xahiş edirik ki, səhifəmizi bəyənib rəy yazsınlar ki, növbəti satışa çıxarılan evlərimizdən sizin də xəbəriniz olsun. Allah hər birinizdən razı olsun. Təşəkkür edirik.